Enerji keçidi, yəni beynəlxalq ədəbiyyatda istifadə olunan qarşılığı ilə energy transition, yəni enerji sisteminin, istifadə olunan enerji balansının strukturunun dəyişilməsini nəzərdə tutur. Bunun neft-qaz ölkələri üçün riskləri nədən ibarətdir? Yaratdığı imkanlar nədən ibarətdir? Həqiqətən proqnozlaşdırılan kimi gəlirlərimiz kəskin şəkildə azalacaqmı və burdakı ümumi uzunmüddətli risklər nədən ibarətdir? O barədə danışmağa çalışacağıq. Enerji keçidi bir anlayış olaraq enerji təchizatı sistemində istifadə olunan enerji növlərinin müəyyən birinin zamanla faizinin, payının azalması və ya artmağını özündə əhatə elətdirir. Dəqiq ölçülə bilən təsnifatı və ya definisiyanı bununla bağlı məşhur enerji mütəxəssisi, Çexiya əsilli, Kanadada yaşayan məşhur enerji mütəxəssisi Vaslav Simil təqdim etmişdir. Vaslav Similin təqdimatına görə hər hansı bir enerji növündə enerji növünün enerji balansında payı 10 il ərzində 10% azalırsa və buna paralel olaraq digər enerji növlərinin payı artırsa, artıq biz enerji keçidindən danışa bilirik. Bu məsələnin, yəni enerji keçidinin motivləri tarixən fərqli olmuşdur. Hal-hazırda dünyada danışdığımız, müzakirə etdiyimiz 4-cü enerji keçididir. Yəni bu vaxta qədər 19-cu əsrdə təqribən bəzi tədqiqatçılara görə daha öncə ənənəvi biokütlə və odun kimi enerji mənbələrindən kömürə keçid olmuşdur. 20-ci əsrin ortalarından xüsusən kömürdən neftə keçid, ikinci enerji keçidi sürətlənmişdir. 70-80-ci illərdən neftdən təbii qaza keçid prosesi başlamışdır və son 10 illikdə də biz ciddi şəkildə hidrokarbon mənşəli fosil yanacaqlardan, yəni neft, qaz və kömürdən bərpa olunan və alternativ mənbələrə keçidi artıq müzakirə edirik. Yəni hal-hazırda müzakirə etdiyimiz enerji keçidi belə demək mümkünsə son 200 illik insanlıq tarixinin 4-cü enerji keçididir. Bəs bunun motivasiyaları nədən ibarətdir? Niyə bunlar baş verir? Burada təbii ki, effektivlik, yəni müəyyən bir enerji növündən istifadə etdikdən sonra daha effektivinin, daha optimalının və s. tapılması, texnoloji inkişaf, enerji təhlükəsizliyi, yəni mövcud enerji növünün inhisarçılarından qurtulmaq və yeni növə keçmək və o yeni növün yeni düzənindən istifadə etmək, yəni bütün bunlar bu enerji keçidlərinin, tarixdə yaşanan enerji keçidlərinin motivasiyalarıdır. Amma bu gün gəldiyimiz nöqtədə, bu gün gəldiyimiz yəni tarixi anda iqlim motivasiyası, yəni iqlim dəyişiklikləri və iqlim dəyişikliklərinə görə enerji keçidinin yaşanması motivasiyası hətta enerji təhlükəsizliyinin də önünə keçmişdir. Dolayısıyla bu gün dünyada alternativ və bərpa olunan enerjilərə keçidi müzakirə etməyimizin əsas səbəbi bir nömrəli motivasiyası iqlim dəyişiklikləridir ki, biz bunun nə qədər önəmli olduğunu hətta son günlər bölgədə, dünyada yaşanan yanğınlar, sel və daşqınlardan görürük. Yəni getdikcə dünyanın daha çox, daha sıx şəkildə gündəminə gəlir bu iqlim dəyişiklikləri və burada iqlim dəyişiklikləri üçün önəmli risk olan istixana effekti verən atmosferi çirkləndirən qaz emissiyalarında önə çıxan karbon dioksidin önəmli mənbələrindən biri və ya qeyd etdiyimiz hidrokarbon mənşəli enerji mənbələridir və bu baxımdan da həm də iqlim dəyişikliklərinə töhfə verməsi üçün bu yeni enerji keçidi və hidrokarbon mənşəli enerjidən imtina ön plana çıxır. Bəs bu gün bu enerji keçidində hansı nöqtədəyik? Baxdığımız zaman Vaslav Similin təqdim etdiyi o kriteriyadan, yəni 10 illik müddətdə hər hansı bir enerji növünün qlobal enerji istehlakında, ilkin enerji istehlakında payının 10% azalması kriteriyasından bir qədər uzaq. Yəni konkret dünyada dominant olan enerji mənbəyi, enerji istehlakında neftdir və neftin ilkin qlobal enerji istehlakında payına baxdığımız zaman 2020-ci ilin nəticələrinə görə bu təqribən 31% edib. Pandemiyadan öncə 2019-cu ilin nəticələrinə baxdığımız zaman 33% edib. Yəni dünyada istehlak olunan enerjinin və yaxud da ilkin enerji istehlakının, yəni enerji ümumi tələbin, bura həm son istehlakçılar tərəfindən istehlak daxildir, həm itkilər daxildir, həm ilkin tələb daxildir və s. Bütün bu toplam tələbin tam 1/3-ni neft verib. 10 il öncəyə baxdığımız zaman isə
görürük ki, yenə eyni faizdir. Yəni 2010-cu ilə baxdığımız zaman görürük ki, neftin payı yenə də 34% olub. Yəni 10 illik müddətdə sanki neftin payında ciddi şəkildə azalma baş verməyib. Yenə deyirəm, Vaslav-Smil kriteriyasına görə. 20 illik periodda baxırıq, 2000-ci illə müqayisə etdikdə isə görürük ki, 2000-ci ildə 40%-ə yaxın olub və hal-hazırda 31%-ə çatdığı nöqtədə 2020-ci ilin nəticələrinə görə təqribən 10%-ə yaxın, daha doğrusu 10% bəndinə yaxın bir azalmadan danışa bilərik. Amma 2020-ci ilin nəticələrini götürmək, yəni analitik baxımdan bir qədər mübahisəlidir. Çünki 2020-ci ildə neftə olan tələbin azalması normal bir azalma deyildi. Yəni sənayedəki texnoloji dəyişikliklərlə, struktur dəyişikliklərlə ortaya çıxan tələb azalması deyildi. Daha çox pandemiyanın nəticəsi olaraq, yəni kəskin şəkildə iqtisadi aktivliyin azalması, nəqliyyatın hərəkətinin azalması nəticəsində ortaya çıxan bir azalma idi. Amma istənilən halda burada bir 20 illik intervalda bir azalma görürük. Maraqlı bir tendensiyanı bərpa olunan enerji mənbələrinin qlobal ilkin enerji istehlakında payına baxanda görürük. Burada 2010-cu illə yenə 2020-ci ili müqayisə edəndə bir 10 illik müddəti bərpa olunan enerji mənbələrinin payının 2%-dən 6%-ə qədər yüksəldiyini görürük. Bu proses, bu enerji keçidinin özü ağrısız bir proses deyil, asan bir proses deyil, vaxt alan bir prosesdir. Tarixdə, məsələn, daha öncə qeyd etdiyim enerji keçidləri, deyək ki, biomənsəli enerjidən kömürə, kömürdən neftə, neftdən qaza daha uzun müddətli zaman alıb. Hal-hazırda bunun daha qısa ola biləcəyi ilə bağlı proqnozlar var. Bunu da şərtləndirən təməl məsələ texnoloji inkişaf, innovasiyalar məsələsidir. Amma buna rəğmən bu enerji keçidinin öz riskləri var. Yəni bunlara da mütləq baxmaq lazımdır. Birincisi, hər bir enerji keçidi, yeni bir texnologiyaların tətbiqi, yeni bir enerji növünün tətbiqi müəyyən bir əlavə maliyyə, əlavə bir investisiya tələb edir. Yəni bu maliyyələşməni kim həyata keçirəcək? Bu investorların davranış dəyişiklikləri nəticəsində ortaya çıxacaq motivasiya ilə mi olacaq, yoxsa hökumətlərin öz siyasətlərini dəyişməsi ilə mi olacaq? Çünki hökumətlər bəzən öz siyasətlərini dəyişməkdə çox çevik deyillər və yaxud da siyasi liderlikdən bir çox şey asılı ola bilər. Məsələn, Amerikada Trump örnəyi Paris İqlim Anlaşmasından ölkəni çıxartdı və daha sonra ölkə yenidən qayıtdı və bütün bunlar hamısı iqlimlə bağlı olan qlobal təşəbbüslərdəki bu dəyişiklik yeni enerji təşəbbüslərinin sürətinə də təsir edir. Və yaxud da yeni enerji növlərinin tətbiqi ilə bağlı bir çox inkişaf etməkdə olan ölkələr sanki hələ indi ikinci enerji keçidini yaşayırlar. Yəni kömürün payının azaldılması, neftin və daha sonra təbii qazın payının artırılması ilə bağlı indi hal-hazırda o mərhələdədirlər. O ölkələr tarixdə bizim bildiyimiz enerji ardıcıllığı ilə mi gedəcəklər? Yəni hal-hazırda enerji balansında kömürün payı yüksək olan ölkələr, yəni kömür o enerji mənbəyidir ki, sadaladıqlarım içərisində ətraf mühitə təsir baxımından ən çirkli hesab olunur. Onlar tarixdə bilinən ardıcıllıqla mı gedəcəklər? Yəni kömürdən neftə, neftdən qaza, qazdan bərpa olunan enerjiyə, yoxsa ədəbiyyatda leapfrog effekt deyilən, yəni bir qurbağa sıçrayışı ilə birbaşa kömürdənmi bərpa olunan enerjiyə keçəcəklər? Bu böyük bir sualdır. Burada ən önəmli məsələlərdən biri dünya iqtisadiyyatının və enerji tələbinin driverləri olan, lokomotivi olan iki böyük ölkədən gedir, Çin və Hindistandan. Hər iki ölkədə ilkin enerji istehlakında kömürün payı 56%-dir. Bu da maraqlı təsadüfdür ki, iki fərqli ölkə, rəqib ölkə, amma kömürdən asılılıq faizləri eynidir. 56%-dir. Yəni bu ölkələrin hər birinin ciddi şəkildə alternativ enerji planları var, strategiyaları var, o cümlədən Çinin. Amma bu hansı templə həyata keçiriləcək və yaxud da alternativ enerji, bərpa olunan enerjinin mənbələrindən istifadə, bunlardan nəqliyyatda istifadə, deyək ki, elektriklə çalışan avtomobillərin geniş yayılması və s. bu hansı sürətlə baş verəcək? Elektrikli avtomobillər hal-hazırda dünyada istismar olan avtomobillərin 1%-ni təşkil edir. Bunun sadəcə 2030-cu ildən sonra 10%-i keçə biləcəyi ilə bağlı proqnozlar var. Bu həmin ardıcıllıqla mı baş verəcək, yoxsa burada bir texnoloji tətbiqin sürətlənməsi mi baş verəcək? Çünki tarixdə daha öncəki örnəklərə baxdığımız zaman yeni texnologiyaların tətbiqi də, yəni enerjinin optimallaşması baxımından qısa müddətdə olmayıb. Bu gün elektrikli avtomobillərdə istifadə olunan litium batareyaları 70-ci illərdən kəşf olunub, bilinir. Amma onların real tətbiqi 2000-ci illərdə başladı, yəni 30 ildən sonra. Bu gün də ortaya çıxa biləcək
enerji effektivliyi texnologiyaları, innovasiyaları hansı sürətlə tətbiq olunacaq? Bu başqa bir risk və qeyri-müəyyənlik məsələsidir. Və yaxud da alternativ enerjidən, bərpa olunan enerjidən istifadə bir çox nadir tapılan metallara tələb artırır. Buna ədəbiyyatda rare earth metals deyilir. Yəni nadir tapılan, yer kürəsinin səthində nadir tapılan metallar. Bunların təchizatı nə cür olacaq? Burada hansı ölkələr ön plana çıxacaqlar? Bu sanki bərpa olunan enerjiyə tələb bərpa olunmayan ənənəvi ehtiyatlara da tələb artırır. Və bunlar hamısı bu qeyri-müəyyənlikləri təşkil edir. Amma bütün bu qeyri-müəyyənliklərə rəğmən bayaq dediyim rəqəmlər də göstərir ki, bəlli bir proses başlayıb, bərpa olunan enerji mənbələrinin faizi artır. 20 illik intervalda baxanda neftdə müəyyən qədər azalma var. Dolayısıyla neft ölkələri üçün müəyyən bir ssenarilərdən danışa bilərik. Burada bərpa olunan enerji mənbələrindən istifadənin neft ölkələri üçün fəsad baxımından əsas transmissiya kanalı, yəni təsir kanalı neft gəlirlərinin azalması və neft qiymətlərinin azalması ilə bunun baş verməsi üzərinə. Dolayısıyla bir çox proqnozlar bu 10 illikdə bəlkə olmasa da 2030-cu ildən sonra üçün neft qiymətlərində və neft gəlirlərində kəskin azalmalar nəzərdə tutulur. Neft ölkələri üçün önə çıxan birinci ssenari bütün bu qiymət azalmalarına baxmayaraq hasilatı yüksək səviyyədə saxlamaq ssenarisidir. Yəni buna high volumes, low revenues deyilir. Yəni yüksək hasilat, aşağı gəlir olsa belə hasilatı yüksək saxlamaq, ixracı yüksək saxlamaq. Bu ssenarini həyata keçirə bilən ölkələr rezervləri həddən artıq çox olan ölkələrdir. Rusiya kimi, Səudiyyə Ərəbistanı kimi. Hasilatı kəskin artırmaq imkanında olmayan texniki olaraq rezervlər baxımından ölkələr üçün, yəni Azərbaycan kimi daha kiçik ölçülü neft ölkələri üçün risk daha da böyüyür. Yəni burada ən kiçik neft qiymətindəki dəyişiklik belə ciddi şəkildə gəlirlərdə azalmaya gətirib çıxardır. Bu dayanıqlı inkişaf ssenarisi, yəni ədəbiyyatda SDS, Sustainable Development Scenario deyilən bir ssenari üzrə ki, bunu da Beynəlxalq Enerji Təşkilatı hazırlayıb. Yəni neftin qiymətinin təqribən 40 dollar ətrafında ola biləcəyi bir ssenaridə konkret, məsələn, Azərbaycan örnəyində proqnozlaşdırılır ki, önümüzdəki 20 il ərzində, yəni 2021-2040-cı illərdə 2015-2019-cu illərdə olan ortalama neft gəlirlərinə nisbətən neft gəlirləri 68% azalacaq. Yəni bu kimi proqnozlar var. Bunlar bir qədər belə demək mümkünsə pessimist ssenarilərdir neft qaz ölkələri üçün gəlirlərin azalmağı baxımından. Bundan başqa digər bir ssenari isə bir qədər daha optimist ssenaridir. Burada bu enerji keçidinin çox ləng baş verəcəyi və uzun müddət, hətta 2040-2050-ci illərə qədər neftin qiymətində və xüsusən neftə olan tələbdə müəyyən bir stabilliyin olacağı irəli sürülür və bu zaman neft-qaz ölkələri üçün neftin fiziki olaraq hasilat xərci ilə yanaşı onun sosial xərci də ödənilə bilir. Çünki burada bir neftin yerin altından çıxarılması xərcindən danışırıq. Bir də çıxarılan neftin büdcədəki asıllıq nəzərə alınmaqla hesaplanan bir sosial xərci var. Yəni bizə hansı neft qiyməti sərf edir ki, büdcəmizi doldura bilək, sosial xərclərimizi həyata keçirə bilək və s. və s. Bu baxımdan, məsələn, Yaxın Şərq ölkələrinə baxdığımız zaman böyük hasilatçılara neftin bir bareli üçün istehsal xərcləri 10 dollardan da aşağıdır. Amma sosial xərcləri işin içinə qatanda büdcənin tələbinin ödənilməsi üçün neftin qiymətlərinin o ölkələr üçün ən az 60 dollar, bəzi ölkələrdə daha yüksək olması lazımdır. Dolayısıyla ikinci ssenari, optimist ssenari neftin qiymətinin nəinki fiziki hasilat xərclərini, hətta sosial xərcləri belə, social cost-u belə ödəyə biləcək bir səviyyədə olacağını proqnozlaşdırır. Amma bütün bunlara rəğmən neft-qaz ölkələri bəzi hazırlıqlara indidən başlayıblar. Bunlar özəlliklə qısa və orta müddətli ssenarilərə görə hazırlıqlardır. Qısa müddətli dövrdə neft ölkələri üçün də görürük ki, bərpa olunan alternativ enerji mənbələrinə investisiyalar ön plana çıxır. Uzun müddətli dövrdə isə diversifikasiya strategiyaları, yəni neft və qazdan mümkün qədər asılılığı azaltmaq, digər alternativ sənaye sahələrini, xidmət sahələrini inkişaf etdirmək və neft-qaz gəlirlərinin
azalan hissəsini buradan kompensasiya etmək məsələsi ön plana çıxır. Çünki diversifikasiya siyasəti uğurla həyata keçirilə bilməyəcəyi bir təqdirdə, bir ssenaridə neft ölkəsinin qarşılaşa biləcəyi əsas risklərdən biri məcburi borclanmadır. Daxili və xarici borcların artmasıdır, onların ümumi daxili məhsulda payının artmasıdır və yeni bir makroiqtisadi risk, makroiqtisadi krizis və fiskal riskin ortaya çıxmasıdır ki, bunun da baş verməmək üçün bir çox ölkələr, məsələn, Səudiyyə Ərəbistanı 2030 vizyonunu qəbul edib və çox məşhurdur. Azərbaycan 2025-ə qədər milli iqtisadiyyatın sosial-iqtisadi prioritetlərinin ilkin sənəd qəbul olunub, orada prioritetlər müəyyənləşdirilib. Dayanıqlı, artan rəqabət qabiliyyətli iqtisadiyyat, inklusiv cəmiyyət, ekoloji məsələ var orada, işğaldan azad olunan torpaqların iqtisadiyyata reinteqrasiyası var və s. Bu hədəflər müəyyən olunub. Bu hədəflərin özündə də bir dayanıqlılıq motivasiyasını biz görə bilirik. Yəni, ölkələr bunun üçün çalışırlar, amma bunu sənədlər üzərində təsbit etmək asandır, necə deyərlər, amma reallıqda o institusional islahatları aparmaq və real diversifikasiyaya nail olmaq təəssüf ki, yəni praktik olaraq bir qədər çətindir. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.